Birinci dərəcə başlanğıc karies, ləkə mərhələsi. Hələ ki, karies başlamayıb, balaca pigmentləşmə prosesi gedib, çox vaxtı müalicəyə ehtiyacı yoxdur, sadəcə müayinəyə ehtiyac var. İkinci dərəcə səthi karies, kifayət qədər balaca olan yuva, karies tək emali zədələyir, müalicənin qiyməti 50 manat. Üçüncü dərəcə orta karies. Karies artıq emaldan dentina keçir. Kariesin yuvası daha böyük olur. Qiyməti 70 manat. Dördüncü dərəcə dərin karies. Karies artıq daha dərin dentin qatlarına çatır. Vacibdir vaxtında müalicə etmək ki, dişi salamat saxlamaq. Müalicənin qiyməti 100 manat. Beşinci dərəcə pulpit. Artıq karies sinirə gəlib çatıb və iltihab yaranıb. Sinirlər çıxıb, kanallar müalicə olunmalıdır. Qiyməti 150 manat. Altıncı dərəcə periodontit. Artıq iltihab kök ətrafına gəlib çatıb və dişin itmə ehtimalı var. Qiyməti 200 AZN.